Gürcistanın Dövlət Təhlükəsizlik Xidməti IŞİD terror qruplaşmasının nüfuzlu üzvünü həbs edib. Qurumun antiterror mərkəzinin əməkdaşları əldə edilən sübutlar əsasında Gürcistan vətəndaşı Əmir İsa kimi tanınan Tsitskara Tuxusaşvilini Tbilisi Beynəlxalq Hava Limanında saxlayıb. Onun yaxın şərqə gedərək IŞİD terror qruplaşmasına qoşulduğu, terror aktlarında Suriya və İraq ərazisində aparılan döyüş əməliyyatlarında aktiv iştirak etdiyi bildirilir. Ona qarşı Gürcistan Cinayət Məcəlləsinin xarici terror təşkilatlarına qoşulmaq və terrorçuluq fəaliyyətlərinə yardımı nəzərdə tutan müvafiq maddələri ilə cinayət işi açılıb.